Ya garabah ya, ya ölüm. Başka evet. yol yok artık. Bu mahnının sözlerini Ozan Arif yazıb. Türk aşığı, Türk şairi. Ve o uşaqlık yaşlarından Azərbaycanın büyük məhəbbəti ve sevgisiyle seçilib. Ve Qarabağ hadiseleri zamanı o bu mahnını sözlerini yazır. Daha doğrusu həmin sözlere fikir verdikçe biz görürük ki, demek ya Qarabağ ya ölümdə Türk versiyasında sanki o aşıq sazı gelir. Aşıq sazı elə ifa edir ki, bu tam Türk ruhundadır, tam Türk abu havasındadır. Sonradan isə bizim dəyərmən qrupu onu rap şəklində elədi, yazdı. Aytən İsmixanovun bəstələdi. Və indi isə bizim dostlar, yaradıcı kollektiv bu mahnının tam yeni bir versiyada hazırlayıblar. Gəlin, baxaq. Ya Qarabağ, ya ölüm. Xocalı faciəsiyle yaşı dolan bu ifadəni ilk dəfə böyük Türk aşığı Ozan Arif'in yanıqlı səsindən eşitdik. Ağla sığmaz faciədən ürəyi parça-parça olanların səsi idi bu ifa. Xalqımızın başına gətirilən zülümlərin üzərindən xeyli vaxt keçməsinə baxmayaraq, yaralarımız ilk günkü kimi təzə qaldı və bu mahnı dilimizdən düşmədi. Ya Qarabağ, ya ölüm. Azərbaycanın nəinki fəryadını, eyni zamanda haqq sözünü, döyüş əzmini də göylərə ucaqdı. Ya Qarabağ, ya ölüm, başqa yol yox artıq, yol yox artıq. Bugün vətən uğrunda müharibədə qazandığımız qələbələr Ya Qarabağ, ya ölüm mahnısına da yeni nəfəs verdi. Müsahibim Günay Bədəlovanın sosial şəbəkədə məşhurlaşan ifası sonradan böyük bir layihəyə çevrildi. Hamımızın sevə-sevə dinlədiyimiz mahnıdır. Hamımız ürək yanğısı ilə dinləmişik. Ölkəmizin belə bir çətin dönəmində mən fikirləşdim ki, bu mahnıdan yaxşı mahnı olmaz cover etmək üçün. Və paylaşdım Instagram səhifədə və daha sonra Aytən xanım İsmixanova mahnının bəstəkarı mənə mahnını oxumamı bəyəndiyini bildirdi. Və daha sonra Aytən xanım məni dəvət etdi studiyaya ki, mahnının studiya versiyasını yazdıraq. Sonra video çəkiliş etmək üçün dəvət olundum. Azərbaycan Respublikasının Gənclər Fondu və Cavan Gənclər İctimai Birliyi mahnını daha fərqli aranjumanda ictimaiyyətə təqdim edib. Klipin çəkilişi zamanı Günay Bədəlovanın aldığı qələbə xəbəri isə həyatının ən unudulmaz anı olub. Mənim atayurdum Zəngilandı, ona görə biz çəkiliş zamanı bütün çəkilişi dayandıraraq hamımız hörmətli prezidentimiz Cənab İlham Əliyevin nitqini dinləyirdi və həmin an doğma Zəngilanın işğaldan azad olması xəbərini eşitdi. Təbii ki, bu an çox sehirli bir an idi. Hamımız dayandıq, alqışlayırıq, bir-birimizi təbrik edirik. Həmin gün yəni çox unudulmaz bir gün oldu mənim üçün. Mahnı yazılan ildə dünyaya gələn oğullar indi ya Qarabağ, ya ölüm, başqa yolu yox artıq deyərək düşmənə meydan oxuyur. Bugün bu nəğməni Azərbaycan əsgərinin zəfəri daha da əsrarəngiz edir. Bu dəqiqə bütün xalqımız necə ki həmrəydi. Biz də qərar gəldik ki, belə bir təşəbbüsü biz peşəkar səviyyədə dəyərləndirək. İsa Məlikov, mən, Aytən İsmixanova və klipin rejissoru Əlixan Rəcəbov və onun komandası. Ya Qarabağ, ya ölüm dəyirman tərəfindən ifa olunan versiyada da Çingiz Mustafayevın səsləri var idi ki, Qubadlıyacan gedib kiminsə geri qayıtmamağı. Amma bu versiyada biz həmin ənənəyə sadiq qalaraq yenə səs mesajları oraya əlavə elədik. Cənab Prezidentin səs mesajları, xalqın birliyini göstərən o səs mesajları. Azərbaycan bir gözdür Qarabağda bəbəyi, Azərbaycanın tam ortası göbəyi. Bu sözlər hər bir vətəndaşımızın qəlbindən keçənlərdir. Mahnının şanlı qələbəmizin şərəfinə işğaldan azad olunan bütün ərazilərimizdə səslənəcəyi gün isə yaxındadır. Günel İlqar, Müşfiq Qasımov, Telesəhər. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.